14 enerjisi yaradıcılıq, şəfa və ruhun enerjisidir. Əgər hansı bir ayın 14-ü və ya matrisində 14 varsa, sən daxili azadlıq, çeviklik, şəfa gücü və ruhi enerji daşıyırsan. Bu enerji daimi inkişaf, dəyişiklik və öz daxili potensialını kəşf etmək üçün bir çağırışdır. Karma və azad seçim arasında tarazlığı ifadə edir. İnsan bu enerji ilə həyatında müstəqillik, ruhi güc və yaradıcı intuisiyanı daha dərindən yaşaya bilər. 14 enerjisinə sahib insanlar çox dərin hisslərə malikdirlər, emosional və incə qəmli olurlar. Onlar yüksək intellektə və geniş dünya görüşünə sahibdirlər. Daxili aləmləri zəngindir, gözəlliyə qarşı çox həssasdırlar. Belə insanlar yaradıcı fəaliyyətdən enerji alırlar. Rəsmlə məşğul olmaq, şeir yazmaq, musiqi bəstələmək, rəqs etmək onların təbiətinə uyğundur. Yaradıcılıqla tək-tənha məşğul olmağı sevirlər. Yaradıcılıq anında sanki ilahi bir kanalla bağlanırlar və ruhani bir enerji, sevgi və ilham hissi edirlər. Bu insanlar su ilə xüsusi bağlılığa malikdirlər. Su onlar üçün təmizləyici və sakitləşdirici vasitədir. Həmçinin şəfa vermə bacarıqları güclüdür. Təbiət vasitəsilə özlərini və başqalarını müalicə etməyə maraqlıdırlar. Sağlam həyat tərzinə və düzgün qidalanmaya böyük diqqət yetirirlər. Mənfi 14-lər həssaslıqları, ifratavarı, tez inciyirlər, tez qırılırlar, özlərinə qarşı sərt davranır, çox dərindən əziyyət çəkirlər. Özlərini qapadırlar, ruhani dünyalarını başqalarından gizlədirlər. Yaradıcılıq potensiallarını inkar edir və bununla da onlara verilmiş ilahi kanal bağlanır. Qərar qəbul edə bilmirlər, başqalarının fikrini həddindən artıq önəmsəyirlər və öz həyatlarını özgə ssenarisi ilə yaşamağa başlayırlar. Maddi dünyaya həddindən artıq bağlanır, özlərini uşaq kimi aparırlar. Kapris, tələbkarlıq, əsəbilik, emosional qeyri-stabillik artır. Öz güclərinə və ilahi planlara inamlarını itirirlər. Digər mənfi tərəflər arasında duyğusuzluq, kobudluq, nəfsin idarə edilə bilməməsi, alkoqol, narkotik, qumar və yemək kimi asılılıqlar önə çıxır. Həyatlarında tarazlıq və harmoniya pozulur. 14 rəqəmi sadəcə bir rəqəm deyil. O sənin yaradıcılıq potensialındır. Unutma, öz ruhunu tanıyan insan heç vaxt bitmir. Uğur və azadlıq enerjisi sənin içindədir.